Nikah dövründə ailənin ümumi əmlakının bölünməsi çox vacib məsələlərdən biridir. Çünki evlilik zamanı alınan və ya hədiyyə olunan əmlakların boşanmalar zamanı bölünməsi tərəflər arasında çəkişmələrə səbəb ola bilir. Hüquqşünas Cəlal Abdullayevin sözlərinə görə, nikah müqaviləsinin imzalanması tərəflərin birgə nikah dövründə əldə ediləcək əmlakların taleyini həll edə bilər. Nikah müqaviləsi imzalanmayıbsa, əmlakın bölünməsi ilə bağlı 3 il müddətinə ər və ya arvad tərəfindən iddia qaldırıla bilər. Ümumi əmlakın bölünməsi ilə bağlı iddia müddəti də 3 ildir. Yəni o tərəflər boşandığı haldan 3 il müddətində bu əmlakın bölüşü ilə bağlı ər və yaxud arvad tərəfindən iddia verilə bilər. Nikah müqaviləsi bağlanmayıbsa, hər arvadın birgə mülkiyyəti, yəni onlar evləndikdən sonra onların ümumi qazancı nəzərdə tutulur. Hansı ki, bu onların birgə qazandıqları, məsələn, şəxsi biznesdən ola bilər və yaxud nə bilim, maaşı, əmlakı, digər ümumi nə qazancı varsa onlar nəzərdə tutulur. Bəs ümumi əmlaka nələr daxil deyil? Mülki məcəllədə belə bir istisna da vardır ki, fərdi və zinət əşyaları istisna olmaqla fərdi müəyyən əşyalar, məsələn, şəxsin paltarıdır, geyimi və s. bunlar həmin şəxsin öz əmlakı sayılır və onlar bircə ümumi əmlaka daxil edilmir. Əgər qızıllar hədiyyə olaraq verilibsə, məsələn, cehizdir, bulardırsa, bunlar hədiyyə şəklində verildiyindən həmin şəxsin öz əmlakı sayılır və bunlar da ümumi bircə əmlaka daxil edilmir. Amma belə bir istisnalar da vardır ki, məsələn, şəxsə ümumiyyətlə nikah dövründə atası tərəfindən, ümumiyyətlə başqa digər şəxslər tərəfindən də hər hansı bir əmlak hədiyyə oluna bilər. Bu da belə deyək ki, alqı-satqı müqaviləsi ilə deyil, məsələn, daşınmaz əmlakda bağışlama müqaviləsi ilə həyata keçirilir. Əgər belə olduğu halda, onda həmin o əmlak ümumi əmlaka daxil edilmir və yaxud vərəsəlik əsasında ona hər hansı bir atasından, ümumiyyətlə, kimdənsə əmlak qaldısa, həmin əmlak ümumi əmlaka daxil edilmir. Hüquqşünas həmçinin bildirdi ki, bankda uşağın adına yığılan vəsait də ümumi əmlaka daxil edilmir. Ləman Salihova, Tural Əlizadə, APTV.